Ucar rayonunda çoxlu insan xəsarəti ilə nəticələnən yol qəzası baş verib. Hadisə bugün saat 14:20 radələrində Bakı-Qazax yolunun Ucar rayonunun Küsəkənd kəndindən keçən hissəsində qeydə alınıb. Bakı-Göyçay marşrutu ilə hərəkət edən 90JZ-369 dövlət nömrə nişanlı Hyundai markalı mikroavtobus yoldan çıxaraq aşıb. Hadisə zamanı mikroavtobusda 17 nəfər olub. Göyçay gəldi, 17 nəfərlə gəldik, yoxsa Bakı Ucarın Qaracallar kəndində kamaz çəkdi üstümə. Tormuz verdim, yol sürünçü. Maşın fırlandı, gördüm obisi maşını sarı yedir, çıxartdım yoldan. Yaralananlar mikroavtobusun sürücüsü 21 yaşlı Tərtər rayon sakini Səlimzadə Cavid, sərnişinlər Göysay rayon sakinləri 25 yaşlı İskəndərov Elnur, onun qardaşı 27 yaşlı Əli Rafiqoğlu, 18 yaşlı Fərhadlı Fəxrət, 33 yaşlı Əhmədov Rafiq, 57 yaşlı Yusifov Sahib, 51 yaşlı Hümmətov İntiqam, 22 yaşlı İsmailov Tufan, 36 yaşlı Lütfəliyev Natiq, 22 yaşlı Çərkəzli İsrafil, 54 yaşlı Məmmədova Xatirə və 46 yaşlı Məcidova Xuramanda. Onlar müxtəlif bədən xəsarətləri ilə Ucar Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib. Gətirilənlərdən 12 nəfər müayinə olunaraq xəstəxanə yerləşdirildi. Digər 3 xəstə isə ambulator vasitəsilə yardım göstərilərək evə yola salındı. Daxil olan xəstələrdən hal-hazırda 3-ün vəziyyəti son dərəcə ağır olaraq dəyərləndirilir. Digər xəstələr isə ağır, orta və yüngül olaraq qiymətləndirilir. Müvafiq yardımlar göstərilir, müayinələr davam etdirilir. 3 nəfərin vəziyyətinin ağır olduğu bildirilir. Faktla bağlı Baş Dövlət Yol Polisi İdarəsinin İstintaq və Təhqiqat Şöbəsində araşdırma aparılır.